كيك الاما يارادان سببلر هانسلاردي؟ Kek eləmə ümumiyyətlə əzələqəc olması nəticəsində yaranan nitkin tempo ritmik tərəfinin pozulmasıdır. Burada yəni, bu açıqlama verdiyimdə də göründü ki, burada əzələdə tonusun yüksək olması nəticəsində artikulasiya aparatında hər hansı bir qıc olmalar baş verir və bu tonik bir kek eləmə fonunda, ağır bir kek eləmə fonunda yarandı. Kek eləmə mərkəzi sinir sisteminin zədələnməsi və ya periferik nitki aparatında qıcıqlanma nəticəsində baş verən bir prosesdir. Kek eləmə özü üç forması var. Tonik, klonik qarışıq. Ağırlıq dərəcəsinə görə yəni dəyişir. Tonik çox ağır kəkələmədir. Klonik avazlı kəkələmədir, orta kəkələmədir. Yəni qarışıq isə lap ağır, yəni belə deyək də ən üstün ağır kəkələmədir. Çünki burada bir uşaqda həm tonik, həm klonik olur və bu zaman bura artıq tiklər də qarışır. Tik forması olanda artıq burada nevroloji, psixiatrik bir problemlər yaranır. Bu zaman artıq nəinki logoped, nevropatolog, psixoloq və psixiatrlar da qarışır bu məsələyə. Bunun üçün də ilk növbədə logopedin məqsədi və vəzifəsi budur ki, kəkələmənin yaranma səbəbini araşdırmalıyıq. Yəni onun kökündə nə durur? Və araşdırmalarımıza görə, yəni şəxsən mən öz adımdan deyirəm ki, Kəkəmər Mərkəzi, yəni Kəkəmər Azərbaycan şöbəsində bizdə hal-hazırda belə bir dəyərləndirmə blankımız var. Blankda ilk sualımız, yəni valideynlə söhbətdir. Valideynlə söhbət bizə çox vacibdir. Valideynlə olan söhbət uşağın yaranma səbəbi bini tapmağımızda və kəkələmənin gedişatına bizə çox böyük kömək olur. Bunun üçün də yəni öz praktiki öz praktikamızdan bunu deyim ki, kəkələmə yaranma səbəbi sırf psixoloji problemlərdir. Ailə daxili münaqişələr, uşaqların yanında belə deyək də ailə daxili problemlər olur. Həmin problemlərdə travmalanlar uşaqlardır. Həmin travmadan psixoloji problemlər yaranır və bəzən demək olar ki, 70% bizim kəkələyən uşaqlarımızın sırf səbəbi psixoloji səbəblərdir. Yəni, kəkələməsinin səbəbi psixoloji səbəblərdir. Bu üçün də mən bir mütəxəssis kimi buradan valideynlərimizə müraciət edirəm ki, əziz analarımız, əziz atalarımız, öz ailə daxili münaqişələrinizi uşaqların yanında etməyin. Çünki burada travmalan uşaqlardır və sizin bu yaşadığınız öz ailə problemlərinizi uşağın yanında yaşayırsınız və uşaq da başlayır özünə qapanma. Özünə qapanma və öz güvən aşağı düşür, psixoloji təzyiq, həyəcan və qorxu ilə yaşayır. Adi bir, məsələn, bizdə bir uşaq var idi, kəkələmə problemi idi. Sırf ailədən gələn bu ailə daxili münaqişələr falan problemlə əlaqədar uşaqda qorxu fobiya var idi. Uşağın yanında kimsə belə yüksək tonla belə danışanda uşaq otururdu, ağlayırdı, qışqırırdı. Deyirdi ki, hə, indi dava olacaq, indi nəsə olacaq. Amma əslində bu bizdə olan problem deyildi, bu uşağın evində gördüyü problem idi. Və buradan da onun üçün artıq biz bunu yönləndirdik psixiatra, uşaq psixiatrına. Uşaq psixiatrının müalicəsi ilə bərabər biz psixoloq sonra logopedlə çalışdıq. Düzdür, biz böyük bir uğurumuzu qazandıq, həmin balamız artıq səlis və gözəl nitqə sahibdir. Bunun üçün də bəzən logopedlərin ən böyük yanlışı da elə bu olur ki, uşaqlar sırf logopedik olaraq çalışırlar. Yox, uşaq kəkələmə üç bucaq bir formada olur. Psixoloq, nevropatoloq və logoped. Logoped olaraq da yəni mənim qarşımda ən böyük vəzifə budur ki, uşağa psixoloji yanaşmaq, onun öz güvənini qazanmaq. Ondan sonra artıq bizim ona olan əmrlərimiz, bizim ona belə deyək də proqramlarımızda qarşımıza duran vəzifələri onunla bərabər tətbiq etməkdir. Yaradan səbəblərdən də biri irsilikdir. Yəni, irsi faktorlar. Yəni, bu onun genetikasında, o əmsində, dayısında, xalasında, hətta atasının əmsində də ola bilər ki, bu xroniki bir problemdir. Bunun üçün də genetik, əgər genetikdirsə, genetik problemdirsə, bunun artıq təbii ki, genetik bir problem durursa, heç bir dərman preparatları, heç bir dərman müalicəsi burada rol oynaya bilməz. Bunun üçün də sadəcə zaman lazımdır. Əgər kəkələmə genetik rol oynayır, genetikdirsə, burada artıq müalicə müddəti uzanır, biraz uzun çəkir. Amma yenə də hər uşağa görə dəyişir. Demək olar ki, ölkədə hər xəstəliyə yoluxanların sayı belə deyilir, il-bir artmaqdır. Bəs bu problemlə bağlı artımlar mı, yəni il-bir azalma var? Üzülərək bunu deyirəm ki, təbii ki, kəkələmə və digər nitq qüsurları nəinki azalır, artıq artıb çoxdur. Bunun da səbəbləri ekoloji problemlər və ya qadınlarımızın hamilə dövründə yaşadığı stres, əsəb və ya genetik faktorlar, xromosom problemləri bu cür faktorlar gətirib uşaqlarımızda nitqi və əqli qüsurlar yaradır. Kəkələmə də elə həmçinin. Mən artıq 11 ildir bu sahədə çalışıram. İlk çalışdığım dönəmlərdə kəkələmənin adını eşitmişdim, amma bu
xəstəlik haqqında praktiki təcrübəm yox idi. Amma artıq praktiki təcrübəni artıq həddini, limitini keçmişik. Çoxalıb, çox həddən artıq çoxdur uşaqlarımız. Nitqi qüsurlu uşaqlarımız da çoxdur. Yəni əqli psixoloji problemləri uşaqlarımız çoxdur və bunun içində ləkəkələmənin özü daha çoxdur. Və bu da mənə elə gəlir ki, cəmiyyətimizlə irəli gəlir, cəmiyyətimizlə yanaşmasından irəli gəlir və buradan kəkələyən uşaqları görüb həmin müəllimlərə də deyirəm, ola bilər sinif yoldaşlarının arasında da kəkələmə problemi yaşayan uşaqlarımız da var və ya qonşuda, qohumda. Yəni, kəkələməni yargılamaq lazım deyil ki, ay bu kəkələyir, onu təqlid etmək doğru bir şey deyil. Əsla, yəni, həyatı heç kim bilmir bunu, yəni, sabah onun uşağının da başına gələ bilər və ya özünün də başına gələ bilər. Bunun üçün də kəkələməyən uşağa ilk növbədə güvən vermək lazımdır. Öz güvəni yüksək olmaq lazımdır, yəni, öz güvəni yüksək olmalıdır. Bunun üçün də bu kəkələyən uşaqlara valideynlərə məsləhətim budur. Yaş həddi yoxdur. İstənilən yaşda kəkələməni korreksiya etmək mümkündür. Sadəcə olaraq doğru və düzgün ünvanda olmalısınız. Bu problemlərdən qaldırmaq üçün hansı üsullardan və hansı dərman preparatlarından istifadə edirsiniz? Mən öz adıma deyirəm, öz mərkəzim Gəkəmər Azərbaycan mərkəzinin adına deyirəm ki, bizim mərkəzimizdə heç bir dərman preparatından istifadə olunmur. Yəni bu loqoped olaraq mənim ixtiyarım yoxdur ki, kiməsə preparat yazım, dərman yazım. Bunun üçün də ilk növbədə mən məsləhət gördüyüm psixiatra və nevropatoloqa yönləndirirəm. Sadəcə olaraq bizdə Azərbaycanda ilk olaraq dünyada məşhur olan One Repair proqramını mərkəzimizdə tətbiq olunur. Bu proqram özəlliyi budur ki, uşaqlarda fərdi olaraq proqram tərtib olunur. Yəni, mərkəzimizdə 30 dənə uşaq varsa, 30 dənə də eyni proqram tərtib olunmur. Hər uşağa ilk qəbulda fərdi proqram hazırlanır və bunun üzrünə midvas və şapik tekniyə qısa müddətdə kəkələməyə son deyirik. Və bu bizim uğurlarımızda, bizim saytlarımızda da belə deyək, sosial şəbəkə olan sosial şəbəkələrimizdə əvvəl və sonra videolarımız var. İstənilən insan daxil olub qüsursuz indi korreksiya mərkəzinin səhifəsində bunu izləyə bilərlər. Teşəkkür edirəm.